ibn Bas rahimehullah dedirdi ki üç dua var ki onu səcdədə deməyi tərk etmə. O üç duanı səcdədə deməyi tərk etmə. Və bu həqiqətən də mühümdür əziz müsəlmanlar. Bunu mütləq bu üç duanı səcdədə tərk etməməliyik. Birinci dua: Allahumma inni es'aluka husnal khatimeh. Ey Allahım səndən Gözəl sonluq istəyirəm. Husnul khatime. İkinci Allahum resuqni təubən nasuha qabla al-maut. Ey Allahım səndən nasuha tövbə istəyirəm ölməmişdən qabaq. Ey Allahım səndən ölməmişdən qabaq nasuha, yəni səmimi tövbə istəyirəm. Bu ikinci dua, üçüncü dua daim səcdədə olunmalıdır. Allahumma ya muqallibal qulub thabbit qalbi ala dinik. O bu uc duanı Şeyx İbn Bas rahimehullah deyirdi ki, səcdədə, səcdənizdə deməyi unutmayın və Allah təbaraku və teala istərim ki, bizi bu xeyirdən məhrum etməsin.